Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə, Ağsaray ətrafına yaxın ərazidə, qapının ağzına qədər düz asfalt ərazidə, məktəbə, marketlərə yaxın ərazidə, çox gözəl bir yerdə, 1.5 sotun içində monolitlə inşa olunmuş 4 otaqlı, təmirli bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, gördüyünüz kimi bura darvazası, həyət girəm, bir maşın rahat həyətinə daxil olur. Əlavə, yəni 2 maşın da daxil ola bilər, rahat bir maşın daxil olur. Burada da yenə bir əlavə yer var, yəni 2 maşın daxil ola bilər həyətinə. Ev yenə qeyd edirəm, şəxsi inşa olunmuş bir ev olub. Ev sahibi özünə inşa elətdirdiyi vaxtilə. Demək, gördüyünüz kimi də həyəti tam etdaşlar düzülüb, drapları qoyulub. Yenə qeyd edirəm, ev çox gözəl bir yerdə, Ağsaray deyilən, Biləcərin mərkəzində Ağsaray deyilən ətrafa yaxın ərazidə yerləşir. Buradan keçirik. Evin həyətində ev sahibi əlavə bir həyət üçün burada sanuzel düzəltdirib. Gördüyünüz kimi təmiri qaydasında drapazadır, sanitar qovşağı, duşu, kabinət hamısı qaydasında təmiri bir həyət üçün bir sanuzeldir. Buradan daxil oluruq aşağı düşək. Evin yanı sizə bir məlumatını çatdırım sizə. Bu hissə görürsünüz monolitdir. Ev monolitlə inşa olunub. Hələm belə evlərdə monolit olmur. Qoşadaşlığın inşa olunub, ətraflı, yəni deyirəm, xəbəriniz olsun. Gördüyünüz kimi, baxın, burada da. Burada da nə istəsiz, artıq əşyaları yığmaq üçün ev sahibi görsən, artıq əşyalarını yığıblar hal-hazırda bura. Ev monolitli bir evdir. Görürsünüz, ətraflı çəkirəm, diqqətlə baxın. Burada da nə istəsiz, demək, bura şərait yarada bilərsiniz, istipol yarada bilərsiniz, aşağıda yay üçün mətbəx yarada bilərsiniz, nə istəsiz şərait yarada bilərsiniz. Yəni burada hündürlüyü də boy verir. 2.42 hündürlüyü var. Buradan qalxırıq evin içinə. Evin sənədləri adres ünvanı var, yəni evin adres ünvanı var, mərkəzdədir adres ünvanı var, yəni sənədləri tek pasportu adı var. Buradan daxil oluruq evin içinə. Burada bir qapı var, həmin o zəmiyə düşmək üçün aşağıdan burada da bir əlavə bir qapı var. Qalxırıq buradan yuxarı. Dəhliz hissəsi, gördüyünüz kimi, dəhliz hardasa 1.20-1.30 olar. Keçirik buradan. Burada bir 15-16 kvadratlıq bir yataq otağıdır. Evin təmiri qaydasındadır. Yüngülvarı düzdür, alan adam xərc çəkə bilər. Yaşayışlı evlərdə yüngülvarı xərclər çəkilir. Yəni bərbad halda deyil, normal təmiri qaydasında gözəl təmiri var. Buradan keçirik. Bura mətbəx hissəsidir. Mətbəxə hardasa 15-16 kvadratdır. Yuxarı asma tavandan yığılıb. Mətbəx mebelləri sağlam vəziyyətdədir. Geniş mətbəxi hər şey qaydasında gördüyünüz kimi uqula boyzat qoyulub, oturub rahat yemək yemək üçün biz belə bir ev sahibi şərait yaradıb. Sol tərəfdə burada bir yataq otağıdır. Evin demək olar bütün otaqlarından tam rahat işıq düşür. Burada hardasa 10 kvadrat, 12 kvadratlıq, 10-12 kvadrat təmin olar. Təxmini ölçü deyirəm. Bura sağ tərəfdə də qonaq otağıdır. Gördüyünüz kimi qonaq otağı da təmiri vəziyyətdədir. Sonda burada bir yataq otağıdır uşaqlar üçün. Gördüyünüz kimi də burada hardasa 12-14 kvadrat civarında olar. Təxmini yenə qeyd edirəm ölçüdür. Şkaflar zaten yəni qoyulub Biləcərin qaydasında. İki uşaq üçün taxtlardır gördüyünüz kimi. Sonda da hörmətli izləyicilər, cəmi 4 otaqdır. Sonda da burada sanuzeldir. Bu da evin içindəki sanuzeldir. Hamamdan sanitar qovşağı ikisi bir yerdədir. Hörmətli izləyicilər, demək gördüyünüz kimi ev haqqında bütün məlumatlarımı verdim. Yenə qeyd edirəm, təzən deyirəm, yəni ev Ağsaraya yaxın ərazidə, məktəbə, bağçaya, marketlərə yaxın ərazidə yerləşir. Sənədi, tek pasportuna qeydiyyatı ünvanı var, bunu nəzərdə çatdırım.
Kimlərsə evini satmaq istəyirsə 055 389 3808 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməkliyi göstərə bilərik. YouTube-da, Instagramda, TikTokda Sechal Əmlak səhifəsində orada evləri izləyə bilərsiniz. YouTube-da da kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb. Zəng vuran zaman evləri kodlarını götürmək yaddan çıxmasın, hörmətli izləyicilər. Bu evin də start qiyməti 130 min start qiymətdir. Real alıcı olsa endirim olmağına olacaq. Nəzərdə çatdırım 133 min olub, 3 min də endirilib, yenə 130 minə endirilib 130 min deyilir. İndi yenə də endirim olmağını ev sahibinə danışacaqsınız. Son sözü də ev sahibi edəcək, hörmətli izləyicilər. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da.